Yaponiyada son 20 ildə yaşlı insanlar tərəfindən törədilən xırda cinayətlərdə kəskin artım müşahidə olunub. Bu, 126 milyonluq Yaponiya əhalisinin təxminən 27%-ni 65 yaşdan yuxarı insanlar təşkil edir. Onların bir çoxu pensiyanın azlığı və iş perspektivlərinin olmaması səbəbindən özünü təmin edə bilmir. Bəziləri tənha, kasıb və azadlıqda çətin həyatdan qaçmağın yeganə yolunu cinayət etməkdə görür. Ənənəvi olaraq Yapon ailələrində uşaqlar qocalara baxırdılar. Lakin son illərdə gənclər getdikcə daha çox əyalətləri tərk edərək, valideynlərini tək və yoxsulluq içində qoyub iş tapa biləcəkləri böyük şəhərlərə köçür. Pensiyaçılar isə övladlarına yük olmaq istəmir və hesab edir ki, dolana bilmirlərsə həbsxanaya düşməlidirlər.